Salam xoş gördük Ekstra Güz YouTube kanalının izleyicileri. Hər birinizə təşəkkür edirik ki, bizi izləyib bizə dəyər verirsiniz. Kanalımızda ekstrasenslər və parapsixoloqlarla bağlı bir çox videolar hazırlayıb sizlərə təqdim etmişik. Siz də bu videoların şərh bölməsində dəyərli fikirlərinizi yazırsınız. Biz də sizi maraqlandıran mövzularla bağlı videolar hazırlayıb sizlərə təqdim etməkdə davam edirik. Əgər indi də kanalımıza abunə deyilsənsə, kanalımıza abunə olub videoları bəyənməyi unutma. Salam, hörmətli tamaşaçılar. Çox gözəl bir sual gəlib mənə. Bu qəbir əzabı haqqında məlumat verərsinizmi? Qısa məlumat verim sizə. Ümumiyyətlə, İnsanın canı boğazına gəldiyi zaman, yəni insanın bədənindən ruh çıxdığı zaman, insanın artıq bu dünya ilə bütün əlaqələr kəsilir. O, yəni bu dünyanı tərk edir. Bilirsiniz ki, bu sonradan deyirlər ki, qəbirdə də əzab olur, bəzi baxırsa internetdə şəkillər çıxır, bəzi görüntülər çıxır, ilan insanı uddu, neynədir, nəkir və münkir sənə qəbirdə suallar verir. Dininlə peyğəmbərin kim bu İslamın etiketinə uyğun deyil. İslamda qəbir əzabında heç bir anlayış yoxdur. Bu sonradan İslama daxil olmuş məsələlərdir. Mən keçən görüşlərimizdə sizə paganist mədəniyyətdə haqqında danışarkən bu mədəniyyətlərdən İslam təsirlənmiş də bunlardan girmişdir bizə. Yəni, qəbir əzabından belə bir şey olsaydı, qəbir əzabından çox rahatlıqla insanı xilas eləmək vardı. İnsanı qəbirdən götürərdin, salardın morqa, heç ki, bastırmazdın, onu heç kəs qəbirdə də əziyyət eləməzdi. Bəli, Səcdə surəsinin 21-ci ayətini bir etalon olaraq göstərirlər ki, hə, bu misal olaraq, nümunə olaraq bunu göstərirlər. Səcdə surəsinin 21-ci ayətində qabağımızda burada Məkkə demiş bir surədir. Deməli, 30 ayətdən ibarət surədir. And olsun ki, biz onlardan inkar deyərək qiyamətdən böyük əzabına, dünya xəfif əzabına. Burada qəbir əzabı deyə bir anlayış yoxdur. İnsanlar, bəli, bu kitabları yazmaq üçün, bu kitabları satmaq üçün və özlərinin səltənətlərini sürmək üçün insanlara belə bir anlayış yükləyiblər. Və insanlar da buna, yəni qəbir əzabı deyə bir anlayış İslam dində yoxdur, belə bir şey yoxdur. Yəni qəbirdə heç bir mələk gəlb sizdən bir soğuk sual eləmir. Sizin əzabınız o birisi dünyadadır. Yəni qiyamət gündə olan əzab və soğuk sualdan sonraki həyatdır. Əzab oradadır. Yəni cəhənnəmə gedəcəksiniz, cənnətə gedəcəksiniz, cəhənnəmdəki olan əzabdır. Yəni yer üzündə hal-hazırda, yəni bunların göstərdiyi, referans verdikləri Səcdə surəsinin 21-ci ayəti və Mömin surəsinin 46-cı ayəti ki, bunların ancaq bunu deyirlər ki, burada yazılır. Mömin surəsinin 46-cı ayəti Firon dövründən, Musa Peyğəmbər Firon dövründən bəhs edib, orada qəbir əzabında bir şey yoxdur. Yəni, heç bir mələk gəlib sizə nəkir və münkir deyə bir mələk belə bir anlayış yoxdur. Çünki nəkir və münkir, bunlar bilirsiniz belə, yəni nəkir ərəb dilində pis, münkir ondan da pis deməkdir. Yəni, iki Allah təala mələk heç pis olarmı? Yəni, pis mələk gəlib sənə bir şey soruşarmı? Bu, boş fasfasa, yəni İslam bu deyil. Yəni bizə öyrətilən, bizə gəlib çatan İslam bu deyil. İslamın qaynağı Məhəmməd Peyğəmbərin dövründədir. Yəni qəbir əzabı, Məhəmməd Peyğəmbər əsla qəbir əzabı deyib əzabdan bəhs eləməyib. Nə də bizim əsas olaraq heç bir zaman pozulmayan kitabımız Quran-ı Kerimdə bir anlayış yoxdur. Nə qəbirdə sizə bir mələk gələcək, nə də kimsə pis adam susa sizi udacaq, yox nə bir torpaq parçalanacaq, üstünüzə torpaq atacaq, şey partlayacaq, belə bir şeylər yoxdur. Siz insan bu dünyada işini görür, bu dünyada köçür, əzabı və mükafatı o dünyada verəcək. Yəni, bu dünyada qəbir əzabı, yəni qəbirin içərisində olan bir əzabdan bəhs edilmir. Bundan xilas olmaq istəyir, sürf yenə təkrar edəm ki, moqda qoyarsan və ya suyun içərisində saxlayarsan, mumiyalayarsan, heç qəbir əzabı baş verməz. Çox sağ olun, hələ bu qədər bəhs edəyəm məncə.